Değerli kanal izleyicilerimiz, Masazır qəsəbəsinin 6 nömrəli məktəbə yaxın bir yerdə, Yoncalıq deyilən ərazidə. Yerdən kürsülü, belə 2 mərtəbəli, 4 otaqlı həyət ev təqdim edirəm. Ümumi sotu yarımda inşa olunub, yəni tikilib, cüt daşla tikilib, mərtəbə arası monolit betondur. Təmirə aid yekunlaşma işləri gedir. Həyətin göstərim, həyətin hasarı rənglənəcək. Qaz, su, işıq və kanalizasiya var. Burada belə bir həyətdir. Nar ağacı var. Yenə əlavə ağacı güləşmək üçün burada da yer var. Və burada da əlavə bir dənə meyvə ağacı var. Evin yanına keçməyə imkan da var. Yer qoyulub. Burada zirzəmisi var. Kombi çıxış xətti var. Evin yanı sıvanıb. Həyəti bu hissədən bir daha göstərim sizlərə. Qiymət video görüntünün məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Və qiymətlə bağlı endirim də evə baxdıqdan sonra mümkündür. İçəri daxil oluruq. Burada ikinci mərtəbə qalxan pləkəndir. Divar kağızları vurulub. Pləkənin qırağı yığılacaq. Pləkənin alt hissəsi yığılacaq. Aşağı mərtəbədə biz də birinci qonaq otağını göstərəcəm sizlərə. Bir böyük qonaq otağımız var. Döşəmə laminatdır. Ən əsas odur qonaq otağı böyük həcmlədir. Kombi xəttləri hər bir ayrı-ayrılıqda çəkilib. Bu qaydada çəkilib hazır vəziyyətləri öz həyətinə də baxır. Naxt satılır, qiymətlər təşkil üçün bir il göndərilmə məlumat yerindədir. Saylı günlərə təhvil verilə bilər. Burada hamam otağımızı tam təmir. Hamam otağıdır. Burada da bizdə böyük bir mətbəximiz var. Böyle böyük bir mətbəxdir. Pəncərəsi də öz həyətinə baxır, yəni yan olan pəncərədir. Mətbəxin bu hissəsində əlavə çıxıntısı var. Lazım olsa orada böyük bir soyuducu da qoymaq olar. Və qalxaq yuxarıda olan yataq otaqlarını sizlərə təqdim edin. Evin ikinci mərtəbəsində daxil olmuşuq. Qalxmışıq yuxarı mərtəbədəyik. Pləkənin üst hissəsi buralar tam yığılacaq. Yuxarıda 3 ədəd yataq otağımız var. Ən kiçik yataq otağını göstərəcəm birinci. Eyvanı var, balkonu var. Öz həyətinə baxır. Burada qapısı var eyvan üçün. Burada başda bizdə hamam otağıdır. Saylı günlərə təhvil veriləcək. Dərhal alıb köçmək mümkündür. Sənədlərimiz var, çıxarışımız var. Qanun notarial qeydə alqı-satqı olacaq. Burada orta ölçülü belə bir yataq otağımızdır. Aşağıda olan eyni mətbəx ölçüsündə olan bir otaqdır. Burada da eyni çıxıntı var. Lazım olsa bir dolab yığmaq olar, yəni şkaf yığmaq olar. Və keçirəm, sizlərə böyük bir yataq otağını göstərəcəm. Aşağıda olan qonaq otağı üçün də bir yataq otağıdır. Tam geniş, şıxlı. Evimiz 4 otaqdır. Qiymət video görüntülü məlumat yerindədir. Nəzər salıb baxa bilərsiniz. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.